1 iyun 2024-cü il tarixində Qəbələ rayon Uşaq Gənclər İnkişaf Mərkəzi Qəbələ rayon Heydər Əliyev adına parkda Uşaqlar Dünyanın Sevincidir adlı tədbir təşkil edib. Tədbiri giriş sözü ilə Uşaq Gənclər İnkişaf Mərkəzinin direktoru Rəfiqə xanım Şirinova açaraq uşaqlara aydın səma, parlaq gələcək arzulayıb. Sonra çıxış üçün söz Qəbələ rayon İcra Hakimiyyətinin İctimai Siyasi və Humanitar Məsələlər üzrə Şöbə Müdiri Ətayə xanım Osmanovaya, Şəki Zaqatala Regional Təhsil İdarəsi Qəbələ rayon təhsil sektorunun müdiri Arifə xanım Bayramovaya verilib. Tədbirdə Qəbələ rayon Qızılay Para Cəmiyyətinin sədri Sədaqət xanım Bayramova tərəfindən xüsusi qayğıya ehtiyacı olan uşaqlara hədiyyələr təqdim edilib. Tədbirin gedişi zamanı Qəbələ Uşaq Gənclər İnkişaf Mərkəzi tərəfindən il boyu fərqlənən, müsabiqələrdə yer tutan dərnək üzvləri fəxri fərman və diplomlarla təltif ediliblər. Tədbirdə Qəbələ rayon Uşaq Gənclər İnkişaf Mərkəzinin təbəssüm rəqs qrupu üzvlərinin ifasında rəqslər ifa edilib, şeirlər səsləndirilib. Qəbələ rayon İncəsənət Məktəbinin şagirdlərinin ifasında musiqi nömrələri səsləndirilib, bir sıra uşaq bağçasının fidanlarının rəngarəng çıxışları da nümayiş etdirilib. Bayramınız mübarək, əziz uşaqlar! Çölüm